Davam edirik. Heyvanlarlığın inkişafı keyfiyyətli yemə olan tələbatı da artırıb. Azərbaycanda qış fəslində heyvanlara quru ot verilməsinə artıq ehtiyac qalmayacaq. Mütəxəssislər qapalı şəraitdə yaşıl yem əldə etməyin mümkün olduğunu deyirlər. Mütəxəssislər fermerlərə qışda heyvanları üçün yaşıl yem əldə etməyin üsullarını öyrədirlər. Məqsəd az vəsait xərcləməklə yaşıl yem istehsal etməkdir. Onlar heyvandarlıqla məşğul olan fermerlərə qeyri-ənənəvi istehsal üsullarından istifadə etməməyi məsləhət bilirlər. Əsas məqsəd burada az vəsait sərf etməklə heyvandarlıqda heyvanların yaşıl yemə olan tələbatını ödəməkdir. Stasionar şəraitdə hidroponika üsulu ilə fermerlərə tövsiyəmiz odur ki, az vəsait sərf eləməklə yaşıl yem istehsal etməkdir. Yəni ki, 1 kiloqram yem üçün istehsal olunmuş taxıl dənindən 7-9 kiloqrama qədər yaşıl yem istehsal etmək olur. Mütəxəssislər bildirir ki, yeni üsuldan istifadə etməklə gələcəkdə heyvandarlıq sahəsində qışda yemə yaranan tələbatı qarşılamaq mümkün olacaq. Yeni üsulla becərilmə zamanı herbisitlərdən istifadə edilmədiyinə görə məhsul ekoloji cəhətdən təmiz olur. Bu da həm ətlik, həm də südlük istiqamətli heyvandarlıqda yüksək məhsuldarlığa gətirib çıxarır. Bu yemin saxlanması mümkündür, yaşıl yem. Qurudulması mümkündür, onlardan silosun hazırlanması mümkündür. Yaşıl kütlə kimi heyvana verilməsi, onun xırdalanması, başqa yemlərlə qarışdırılıb verilməsi daha effektiv nəticə göstərir. Süd məhsulları da artır, 10-15-20% qədər artır. Bu üsuldan artıq Türkiyə və İsraildə geniş istifadə edilir. Mütəxəssislər onu da vurguladılar ki, bu cür yemlərdən istifadə heyvanlarda rast gəlinən bəzi xəstəliklərə yoluxmanın da qarşısını alır. Daşqın Abdullayev, Xəyyam Rəsulov, Nərim İbrahimova, Tərtər.